Bu qarlı havada, şaxtalı havada xidmət aparan qardaşlarımız var, əsgərlərimiz var, hərbiçilərimiz var, maxilərimiz var. Onlar Allah qorusun, yerləri isti olsun. Onlara bir gözəl şeir gəlsin bizlərdən, əskər analarının, əskər atalarının dilindən. Şair yazır ki, Allah mənə bağışlasın, igid, cəsur ər balamı. Ana kimi qucaqlasın çəmənlər, çöllər balamı. Şaxta döyməsin sinəsin, isti yormasın nəfəsin, incitməsin, üşütməsin küləklər, yellər balamı. Qaçırtmasın dərd yuxusun, çəkməsin həsrət qoxusun. Qardan, yağışdan, güllədən, borandan qorusun durduğu səngər balamı. Daş dəyməsin ayağına, durum qaçım qabağına, ya Rəbbim, Allahım gətir ocağına, mənim də əskər balam, Allah bütün əskərləri qorusun.